müdrik başım. Ötsə də 70-i yaşım, ağarsa da saçım, qaşım. Yenə də var köməkdaşım, qoymaz ki həddimi aşım. Məclisdə sözümü çaşım, qohum qardaşla dalaşım. Hər yerdə olub sirdaşım, dünya görmüş müdrik başım. Yox şikayətim qoldan, beldən, xoşum gəlməz saçdan, teldən, qorxmaram yağışdan, seldən, güc alıram doğma eldən, anadan olduğum ildən, bollucayam şirin dildən. Allah verib mənə dözüm, hər işi görürəm özüm, görməsə də bircə gözüm, şükürlərdir yenə sözüm. Şair Mahir Musa.